gəlib günüm ayım, ərşə qalxır hay harayım. Şəhid oluyum Əkiztayım, haram gedim, haram qalıyım. Qara gəlib günüm ayım, ərşə qalxır hay harayım. Şəhid oluyum Əkiztayım, haram gedim, haram qalıyım. Sağalmayan yaram qalıyım. Nur simalıyım, mərd asifim. Görən gözüm, dinən səsim. Tükənməyən gürur isim. Sağalmayan yaram qalıyım. Nur simalıyım, mərd asifim. Görən gözüm, dinən səsim. Tükənməyən gürur isim. Sağalmayan yaram qalıyım. Lay lay asif balam lay lay, lay lay şəhid balam lay lay. Ay obalar eller haray, şəhid asif balam lay lay. Mayın 16-sında Şəhid Asif Abışovun doğum günü onun doğulub boyabaşa çatdığı Bərdə rayonunun Lək kəndindəki evində qeyd edilib. Tədbirdə Azərbaycan-Qarabağ müharibəsi əlilləri, veteranları və şəhid ailələri İctimai Birliyinin Bərdə rayon şöbəsinin sədri Etibar xanım Hüseynova, Bərdə Cümə Məscidinin Axundu Hacı Ramazan Hüseynov, Yeni Azərbaycan Partiyası Bərdə rayon təşkilatının sədri Fəqət Şadlinskaya və partiyanın üzvləri, Bərdə rayon icra hakimiyyətinin əməkdaşları, Qaradəmirçi kənd tam orta məktəbinin direktoru və müəllimləri, kütləvi informasiya vasitələri nümayəndələri, şəhid ailələri, Qarabağ qaziləri və Bərdə ictimaiyyətinin nümayəndələri iştirak. Arantv.az-ın əməkdaşları Şəhid Asif Abışovun doğum günündə keçirilən tədbirə qatılıb. Şəhidin həyat yolunu özündə əks etdirən muzeylə tanış olub. Şəhidin özü üçün evin bir otağında indi onun qardaşı Arif Abışov tərəfindən muzey yaradılıb. Burada şəhidin şəxsi əşyaları, şəkilləri, hərbi xidmət zamanı aldığı mükafatları görmək mümkündür. Muzeyə baxan zaman Azərbaycan-Qarabağ müharibəsi əlilləri, veteranları və şəhid ailələri İctimai Birliyinin Bərdə rayon şöbəsinin sədri Etibar xanım Hüseynova bildirib ki, şəhidlər qanı, canı hesabına Azərbaycanın ərazi bütövlüyü təmin edilib. Düşmən üzərində parlaq qələbə qazanılıb. Ona görə də şəhidlərin xatirəsini əziz tutmaq bizim və bizdən sonra gələn nəsillərin müqəddəs borcu olmalıdır. Şəxsən mən özüm haqqında onu deyə bilərəm ki, mən şəhidlərimiz bir an olsun mənim qəlbimdən, ürəyimdən çıxmayıb. Tək onların mevlud günü, şəhid olduğu gün yox. Hər an onlar bizim qəlbimizdə, ürəyimizdədir. Çünki onlar bu xalq üçün, vətənimizin, torpaqlarımızın azadlığı üçün öz cavan canlarından keçmiş şəxslərdir. Onların haqqını heç kəs unuda bilməz. Ona görə də tək mövlud günü yox, həmişə onları biz anırıq, həmişə yanlarındayıq, həmişə də çalışırıq ki, ananın yanında olaq. Yəni, bugün bu otağı ziyarət edəndə mənim diqqətimi çəkən bu otaqda çox vacib bir məqam oldu ki, İsmət ana rəmzi olaraq bir qartal, iki göyərçin qoyub bu otağa. Onun rəmzi mənasını mən belə başa düşürəm ki, Azərbaycan qadını, Azərbaycan anası, ümumiyyətcə Azərbaycan xalqı sülh sevər xalqdır. Sülh, bilirik ki, göyərçin sülh rəmzidir. Qartal isə o deməkdir ki, biz sülh seviriksə, biz torpaqlarımızı seviriksə, hansısa düşmən təcavüzünə qarşı qartal qədər güclüyük, qartal qədər vüqarlıyıq, zirvələrdən qalxıb onları yerdən balaca bir cücü kimi götürüb məhv eləməyə hazırıq. Bugün elə doğrudan da prezidentimizin dəmir yumruğu bir qartar rəmziydi. Mən İsmət ananın timsalında bütün qürurlu Azərbaycan analarını alqışlayıram. Həqiqətən İsmət ana kimi, analar Asif kimi oğullar dünyaya gətirə bilər. Bugün şəhidimizə deyirəm, ruhun şad olsun qardaşım, sənin İsmət kimi anan var, sənin Azərbaycan kimi xalqın var, sən daima yaşayacaqsan.
Şəhid anası İsbət Abışova muzey eksponatları haqqında məlumat verib. Ayrı-ayrı əşyaların hekayəsindən danışıb. Muzeydəki qartal və iki göyərçinin rəmzliyinin mənasını izah edib. Bildirib ki, qartal qüvvət, göyərçinlər isə sülh simvolıdır. Deməli, biz bir xalq, dövlət kimi həm güclüyük, həm də sülhsevər. Şəhid Abışova Asifin özünün şəxsi evidir. O, böyük bir həvəsdən, böyük arzulardan bu evi tikdirmişdi. Arzuları çox böyüydü. Təəssüflər olsun ki, o arzunu reallaşdıra bilmədi. Ananı seçmədi, arzunu seçmədi. Qarabağımızın ərazi bütövlüyünü bərpa eləməyi seçdi. Bu günləri Asif balamızın cənnətdə ikinci mövlududur. Bütün insanlar hamısı bu mövluda axışır. İzdihamlı bir mərasim keçdi. Onun ikiz tayısı qardaşı Arifin də bugün doğum günüdür. Onlar ikiz doğuluflar. Bu günlərə Asif elə bir addım atdı ki, bütün Azərbaycan xalqı Asifdən bərabər Arifin də mövludunu qeyd eləyir. Mən bizə dəyər verən insanlara, bizə dəyər verən xalqa öz təşəkkürümü bildirirəm. Biz azad Azərbaycanda yaşayırıq. O azadlıqda azadlığı bizə verən, bu bizim şəhid oğullarımız olub, yaralı qazilərimiz olubdu. Mən belə fikirləşdim ki, bu otağı belə muzey kimi düzəldim ki, düzəltdim ana üçün az da olsa bir təskinlikdir. Düzdür, çox duyğulu, çox ağır bir andı. Bu evdə yaşamaq da ana üçün çox çətindir, amma məcburuq. Bir də bizə təsəlli odur ki, bizim 92-ci ildən bugünə qədər İşğal altında qalmış torpaqlarımız öz doğma sahiblərinə qovuşdurdu bu şəhidlər onları. O torpaqlar qan ağlayırdı. O torpaqlar öz sahiblərinə haylayırdı. Haraylayırdı, çağırırdı. Amma bizim Ali Baş Komandanımızın yumruğunu, dəmir yumruğunun ətrafında birləşərək bu oğullar o torpağı, ərazi bütövlüyünü bərpa elədilər. Mən Azərbaycan xalqıma, sizlərə çox təşəkkür edirəm ki, bugünkü bu mərasimdə bizi tək buraxmadınız. Bizə çox diqqət göstərirsiniz. Bu diqqət, bu qayğı biz şəhid analarını yaşadır. Bizim üçün çox ağırdır əslində. Düzdür, biz də Azərbaycan vətəndaşıyıq. Eyni ilə acıları yaşayırıq və bölüşürük. Hər zaman biz, mən hər zaman İsbət anamız da bilir. Mənəvi olaraq bütün şəhid analarının yanında olmuşam. İndən belə ömür nə qədər mənə vəfa eləsə, bir o qədər də yanında olacam. İnşallah. Şəhidlik həqiqətən də uca zirvədir. Əslində şəhidlər vurulanda deyil, unudulanda ölürlər. Və şəhidlik qəhrəmanın ölümü deyil. Uca Allahın qatında ölümün qəhrəmanlığıdır. Və bizim İsbət anamız bir şəhidin deyil, Azərbaycanın verdiyi 3000 şəhidin anasıdır. Və onların biz hər birimiz bacısı, anası, anasıyıq eyni zamanda. Niyə görə? Çünki onlar şəhid olanda, torpaq uğrunda canını verəndə, bizim namusumuzu, qeyrətimizi qoruyanda arxada qoyduqlarını heç sorğulamadılar, heç soruşmadılar, qoyub getmədilər. Hər zaman dərdlərinə şəriki, Allah şəhid analarına, eləcə də İsmət anamıza səbr və əzm versin. Tədbir şəhid Asif Abışovun müqəddəs məzarının ziyarət olunması ilə başlayıb. Şəhidin məzarı üzərinə gül çiçək düzülüb. Azərbaycan Respublikasının dövlət himni oxunub. Axund Ramazan tərəfindən xoş avazla şəhidin ruhuna mübarək Qurandan ayələr səsləndirilib. Aparıcı Günel Əliqızı şəhidin anası İsbət Abışovaya söz verib. Şəhidin anası övlad haqqında fikirlərini tədbir iştirakçıları ilə bölüşüb. Digər şəhid valideynləri də çıxış edərək şəhidin ruhuna ehtiramlarını bildiriblər. Tədbir sonra şəhidin evində çoxsaylı izdihamın iştirakı ilə davam etdirilib. Günel Əliqızının ssenarisi Zahid Əsədovun rejissorluğu ilə şəhid haqqında çəkilən Tabuta Sığmayanlar filminin nümayişi ilə davam etdirilib.